Mogę salmy być. Zirpaso stumre bada zirpaso eksperte bo. Çoğun otsta otkhi newsi gakhla vart. Sa informasyon portalo. Da diskusiyebs sar martav tak. Da unda itkvas rom aseti tipi shekhvedrebi chvens regionshi zalyan იშვიათად დარდება და შესაბამისად თუ ჩვენს დღევანდელ შეხვედრებს გამოდგება ნაყოფიერი, რა თქმა უნდა, მას ჩვენ გადავახცევთ ტრადიციად და შევეცდებით რომ ხშირად გავმართოთ ხოლმე. ჩვენ ძალიან საინტერესო ექსპერტები გვყავს, ორი პანელისაგან შედგება ჩვენი შეხვედრა და ჩვენი, ასე ვთქვათ, თემა დღევანდელი შეხვედრისა გახლავთ ყარაბაღის მეორე ომის ეკონომიკური და პოლიტიკური გავლენები რეგიონში და აქ იგულისხმება სომხეთი, აზერბაიჯანი და საქართველო და ასევე ჩვენი რეგიონის გლობალურ პოლიტიკურ პროცესებში ჩართვის თვალსაზრისითაც ესე იგი განვიხილავთ ამ რეგიონს და თქვენ შეგეძლებათ კითხვა დაგესვათ და ასევე წარმოგიდგენთ ქალბატონ სამირას, რომელიც მოდერატორია დღევანდელი შეხვედრისა და შეგვიძლია დავიწყოთ. ქალბატონო, მადლობა. Sizlere selamlayıram. Ekspertlere teşekkürümü bildiriyorum ki bizim davetimizi kabul edip gelipler. Bu müharibə bizim üçün olduqca belə deyim olar özünün aktuallığından irəli gələrək həmişə diqqət mərkəzində qalır və bu bölgə ölkələrini bir-biri ilə belə demək olar, burada baş verən proseslər bir-birində tez əks tapılır və bizim demək bugünkü ekspertlərimiz Nika Çitadzedir, profesor və hərbi ekspertdir o, Levan Çıxeyce siyasətçi, hüquqşünas və Omar Ardaşeliya tarixçi profesordur. Nika Çitadze ilə başlamaq istəyirəm. Bir hərbi ekspert kimi, məsələn, hərbi cəhətdən bu regionda baş verən hadisələri müzakirə etsin. Buyurun. Çox sağ olun. İlk növbədə bizi dəvət etdiyiniz təşəkkürümü bildirirəm və ilk növbədə auditoriyanı salamlayıram. Bu fürsət üçün təşəkkürümü bildirirəm. İcazənizlə mən bir neçə aspektə toxunacağım bu müharibə ilə bağlı. İkinci, Qarabağda baş verən ikinci müharibə ilə bağlı məsələlər çox əhəmiyyətlidir. Çünki Azərbaycan tərəfi illər ərzində bu münaqişənin sülh yolu ilə həll olmasına cəhd edirdi və Azərbaycan özünün belə bir danışıqlara, belə bir diyaloqa hazırlığını nümayiş etdirirdi, həmişə dilə gətirirdi, ifadə edirdi və Azərbaycan tələbi demək bu Qarabağın onun sərhədləri daxilində qalmasını tələb edirdi və Minsk qrupunda da yəni orada deyilirdi ki, əgər problem sülh yolu ilə həllini tapa bilməsə, o zaman ikinci müharibənin başlanmasına dair belə deyək ki, risklər var idi və Azərbaycan bu istiqamətdə belə deyək ki, hərbi nailiyyət əldə etdi və işğal altında olan torpaqların 3-də 2-sinin üzərində öz nəzarətini bərpa edə bildi. Lakin burada da bir neçə detala diqqətinizi çəkmək istəyirəm. Sualın özü, məsələn, ümumiyyətlə müharibə bitibmi, bitməyibmi? Bugün Ermənistanlar Azərbaycan arasındakı bu müharibə başa çatıb mı? Belə bir sual var, amma məncə düşünürəm ki, gərginlik ocaqları yenə də qalmaqdadır və bu müharibənin də təşəbbüskarı da Rusiya və o həmişə bu gərginliyi qoruyub çalışmağa çalışırdı. 88-ci ilin
fevralın 23-ündə məsələn müəyyən bir hadisələr baş vermişdir və ondan sonra Rusiya Ermənistana təxminən milyard dolları həcmində demək silah-sursat da verdi və S-300 tipli demək havadan müdafiə kompleksləri də vermişdir və Rusiya Ermənistana bu cür demək ki, yardım edirdi. Rusiya bu ikinci müharibədə sanki bir tərəf bir mövqe tutmuşdur. Ancaq problem odan ibarətdir ki, yəni biz belə deyək, gərginlik ocaqları dediyim kimi yenə də qalmaqdadır və Azərbaycan demək ordusu Şuşa kələsini şəhərini aldı və o da bildiyiniz kimi Qarabağ xanlığının qədim paytaxtıdır və oradan demək ki Xankəndi arasında 13 kilometr məsafə var və bir neçə gündə belə demək olar Xankəndini ala bilərdi. Ancaq bax bu vaxtı bu məqamda Rusiyanın belə deyək ki o necə sülh məramlıqlarını demək meydana çıxdılar və elə ki müqaviləyə imza atıldı. İkinci günü artıq onlar gəlib yerləşə bilmişdilər. Və dediyimiz kimi bu sülh məramlılar, sözdə sülh məramlılar gəlib Qarabağ ərazisinə yerləşdilər, Azərbaycan ərazisinə yerləşdirdilər. Onlar Laçın demək dəhlizini müdafiə belə demək olar nəzarətin altında saxlayacaqlar və Qarabağı əvəzində Azərbaycan isə Naxçıvanla belə deyək ki, o həmin o dəhlizi tələb edir. İki, birbaşa Azərbaycan, birbaşa belə demək olar Türkiyə ilə bağlanmaq istəyir. Burada da yenə gəlirəm, biz deyirik ki, məsələn, Rusiya yenə də ayır buyur bir siyasətini aparmaqdadır və bu Azərbaycan üçün əlverişli məsələ idi. Yəni Azərbaycan bu addımı atdı, biz bilirik ki, Ağdam rayonunu tutmaq müəyyən bir çətinliklərlə əlaqəli idi və Azərbaycan demək müharibəsiz bu məsələni həll edə bildi. Yəni belə bir sual verir ki, Rusiya gələcəkdə ayır buyur siyasətindən nə qədər istifadə etməyəcək? Yox mu, belə bir sual var. Məncə bu belə olacaq, çünki bu həm Azərbaycan, həm Ermənistan üzərində təsir bir rəkağıdır və o desül məramlar şəklində təmsil olunubdur orada və Ermənistana göstərir ki, bax, məsələn, Azərbaycan bunu davam etdirə bilərdi, mən dayandırdım. Yəni ki, biz dayandırmışıq deyə. Yoxsa, bax, Azərbaycan gəlib Xan kəndində Laçın dəhlizini də əlinə keçirəcək. Bax, biz məsələn qoymadıq bunu. Belə bir təbii ki, bu belə deyil. Gürcüstan bu istiqamətdə və biz də demək deyirik ki, ümumiyyətlə Qafqazda sülh və əminamanlıq olsun. Yəni biz bunda maraqlanırıq və biz istəyirik ki, Qarabağ müharibəsi kökündən həll olunsun. Və mən yəqin icazənizlə gələcək layihələr haqqında danışmaq istəyirəm. Yəni necə edə bilərik ki, Ermənistan və Azərbaycanın mövqeləri bir-birinə daha da yaxınlaşdırılsın. Məncə əlbəttə hesab edirəm ki, müxtəlif iqtisadi layihələr həyata keçirilə bilər. Burada məsələn Bakı-Tiflis, Axalkalaki-Kars belə deyək ki, dəmir yol daha da fəallaşmalıdır. Bu Çindən bilirsiniz ki, Azərbaycan və Türkiyə ərazisini keçərək, Azərbaycan Gürcüstan Türkiyə ərazisini keçərək Avropaya gəlir. İkinci mərhələdə biz təxminən 17 milyon tonluq bir belə demək olar yük daşına bilər. Yəni Gürcüstan və Azərbaycan bunun geniş şəkildə istifadəsinə qoşulmalıdır, daha çox səy və cəhd göstərməlidirlər və bu da Avropa İttifaqının bir təşəbbüsü idi. İkinci tərəfdən də bunun başında Çin durur. Məsələn, onlar maraqlıdır ki, belə deyək, 2013-cü ildə məsələn buna dair bir maraq var idi və biz bilirik ki, Gürcüstanın
Avropa İttifaqı ilə azad ticaret asosiyalaşdırmasına imza atıbdır və Çin üçün bu da əlverişlidir və Çin maraqlıdır ki, bütün məsələn özünün bu yollarını şaxələndirsin və dəmir yolundan da istifadə etsin necə ki lazımdır, lazımı şəkildə. Amma Rusiya buna qarşıdır, əlbəttə bunun Rusiyanın maraqlarına ziddir. Ondan sonra qaz kəməri layihəsi var. O hələ tam belə demək olar yüklə işləmir, amma onun yüksək bir potensiala malikdir və Azərbaycana, Gürcüstana keçərək artıq Avropada TAP, yəni Transadriatik layihəsi vasitəsilə 30-dan 32 milyard kub metr qazın götürülməsi mümkündür, nəqli mümkündür. Bu da yenə 10 milyard belə demək olar kub metr qazın ixracatına yol açır. Biz o ki qaldı Ermənistana, belə deyək, Ermənistan artıq bu reallıqla barışmalıdır. Yəni və bundan irəli gələrək belə deyək, hansısa da bir hərbi əməliyyatlarının Ermənistan tərəfindən başlanılması ağılsızdır. Çünki büdcəsi də heç bir şey deyil, belə deyək. Azərbaycan büdcəsi daha böyükdür, hərbi büdcəsi də başa böyükdür. Azərbaycanın əhalisi artmaqdadır, Ermənistanın ki, sahə get-get azalır və bundan irəli gələrək, mən də hesab edirəm ki, Ermənistan bu mərhələdə daha çox sülhlə maraqlı olur, sülhdə maraqlı olmalıdır. Yəni, maksimum şəkildə çalışmalıdır ki, əlaqələr yoluna, qaydasına düşsün və imkan verməlidir ki, Azərbaycanla Türkiyə onun ərazisi üzərindən bir-biri ilə, belə demək olar, iqtisadi bağlar yarasın və bundan əlavə artıq Türkiyə ilə danışıqlar aparmalıdır ki, sərhədlər açılsın və Azərbaycanla da sərhədlər açmalıdır və bu kimi ticarətə demək olar ki, lazımı demək şərait yaradılmalıdır Ermənistan tərəfində ki, bunda hamı demək olar ki, qazanc əldə edəcəkdir və beləliklə yavaş-yavaş Rusiya regiondan kənarlaşdıracaqdır. Çünki Rusiya həmişə çalışacaq ki, yəni bu münaqişələr daha da alovlansın və onun buradakı demək mövcudluğuna bir bəraət qazandırsın və Ermənistan bu reallığı qəbul etsə, hesab edirəm ki, daha da qazanc əldə etmiş olar, mənfəət əldə etmiş olar. Məsələn, bu da yəqin ki, danışıqlar predimetidir və düzdür ki, belə demək olar, daha çox Moskvada gedib görüşürlər. Hamısı ancaq hesab edirəm ki, üzbə-üz demək ki, ayrı-ayrı da yəni, görüşməlidirlər bir-birləri ilə. Təkbə-tək görüşlər aparılmalıdır və çünki Rusiya ilə qoyulan müqavilənin dəyəri üzərində yazılan kağızın dəyərinə heç də çox deyil. Çünki Rusiya belə bir müqavilərə böyük əhəmiyyət vermir və onu pozmaqda tez-tez poza bilir. Bəli. Yəni, onun üçün də bu sülh müqaviləsinin formalası, atəşkəs müqaviləsi var idi, məsələn, 2020-ci ildə qoyulmuşdu. Bu da sülh, belə demək olar, razılaşması daha çox və yaxşı olar ki, məsələn, sülh müqaviləsi demək də bir daha yenə təşkilə yenilənsin, qoyulsun və bu Azərbaycan və Ermənistan arasındakı əməkdaşlıqlara böyük, belə demək olar, tövbə verəcəkdir, gələcək əməkdaşlıqları yol açacaqdır. Ermənilər bildiyiniz kimi Bakıda da yaşayırlar, orada olan xüsusi məhəllələri var idi. Yəni belə bir təcrübə var və hesab edirəm ki, bütün bunları nəzərə almaq vacibdir. Yəni bunun üzərində elə bil ki, gələcək sülh dinc münasibətlərin tələməli atıla bilər. Yəni dediyimiz kimi Ermənistan bir daha dərk etməlidir ki, münaqişədən daha çox demək ki, əməkdaşlıq daha
əlverişlidir və bugün hər tərəf belə demək olar bu reallıqla barışmalıdır və ilk növbədə bu layihələrdən keçir əlbəttə ki Azərbaycanın əlbəttə ki ərazi bütövlüyünə hörmət bəsləməlidir, sərhədlərin pozulmaması doktrinasına hörmət bəsləməlidir və burada görürsən biraz çətin vəziyyətdədir. Çünki 20% ərazisinin üzərində nəzarətini itiribdir Gürcüstan bu məsələdə. Onun üçün də belə hesab edirik ki, Rusiya heç kim hərbi cəhətdən qarşı çıxa bilməz, ancaq beynəlxalq tərəfdaşları bura cəlb etməklə belə demək olar, onu müəyyən şəkildə neytrallaşdırmaq ola bilər. Əlbəttə ki, bu iki perspektivdə ola bilər. Həm yaxın müddətli, həm uzun müddətli belə demək olar perspektivdə şey edə bilər. Diqqətiniz üçün sağ olun. Çox sağ olun Nika bəy. Çox maraqlı bir fikirlər söylədiniz. Bəli, mən deyə bilərəm ki, Marneoli, yəni bizim bölgəmiz ermənilər, gürcülər və azərbaycanlıların dinç şəkildə bərabər yaşamasına dair çox gözəl bir nümunə və misaldır. Bu müharibə bizə bəzi şeyləri öyrətdi. Məsələn, Gürcüstan buradan müvafiq dərslər çıxara bilər. Bəli, və ümumiyyətlə tutalım, bax, buradakı təcrübədən münaqişənin həlli yolunda və sülhün bərpası yolunda necə istifadə edə bilərik, gözəl bir imkanlar var. Sizin vurguladığınız kimi Gürcüstanın ərazilərinin demək ki 20% Rusiya tərəfindən işğal olunubdur. Ancaq son zamanlarda təəssüflər olsun ki, bunun həlli tərəfində heç bir addım atılmır. Və ümumiyyətlə müəyyən bir təbliğatlar aparılır Gürcü cəmiyyəti içərisində ki, məsələn, Rusiya işğalçı deyir, bunun üçün böyük məbləğ ödəyir. İndi sözü Levan Çıxıcıya veririk. Bu siyasətçi və hüquqşünasdır və onun Gürcüstan təcrübəsi belə demək olar. Gürcüstan konteksti haqqında söhbət çox maraqlıdır. Regional demək ki, təsirlər haqqında danışaq. Biz bu yaranmış vəziyyətdən, keçmiş təcrübədən necə faydalana bilərik, nələrdən istifadə edə bilərik, məsələn, onu haqqında xahiş edirəm, danışasız. Bəli, bu müharibə demək bölgədə nə kimi demək təsir, bölgə nə kimi təsir bağışladı, onu haqqında danışasız bu. Auditoriyanı salamlayıram. Təşkilatçılara belə bir maraqlı tədbiri təşkil etdikləri üçün təşəkkürümü bildirirəm. Əlbəttə ki, bu Qarabağın ikinci müharibəsi 30 ildən çox davam edən müharibənin bir yekunuydu və Azərbaycan bu müharibə demək bizim tərəfdaşımız olan Azərbaycanın demək suverenliyini xələl gətirməklə başlamışdı. Bəli, mən də tamamilə razılaşıram ki, bu müharibə hələ bitməyib, sadəcə atəşkəs elan edilib, müəyyən şəkildə ki, o da tez-tez pozulur. Uzun müddətli perspektivdə hər üç ölkə üçün həmçinin və Gürcüstan üçün ki, bu müharibənin tərəfdaşı deyil və həmişə bir tərəfliyimizi qoruyurduq və qoruyuruq. Mənfi təsirlər var və bizim iqtisadiyyatımızda da bu öz əksini tapmışdır. Mən deyərdim ki, hər ölkə üçün bu müharibədən sonra vəziyyət, belə demək olar,
daha çox mənfiyə doğru dəyişdi. Nə kimi nəticələr gətirdi, məsələn, Ermənistan üçün? Bu, əlbəttə ki, 5000-ə qədər hərbi qulluqçusu həlak oldu, iqtisadi çətinlik gətirdi və bunların 90% 18-19 yaşında cavanlardır. Post-Sovet, yəni Sovet İttifaqı dağıldıqdan, süqutundan sonra əhalisi azalıbdır və deyək ki, bəlkə də bir nəsil aradan getdi Ermənistanda. Və bizim nəsildən hər dördüncü adam ki, itə, yəni həlak ola. Yəni bu fəlakətdir Ermənistan üçün. Onlar mənəvi bir zərbə daldılar bu işdə əlbəttə ki. Və onların belə demək olar, bu ərazilər üzərində iddiaları var idi və deyirdilər ki, məsələn, bu tarixi erməni torpaqlarıdır. Və Azərbaycan üçün, gəlin belə deyək, onun ərazi bütövlüyü pozulmuşdu Azərbaycanın, amma müəyyən bir şəkildə demək onu bərpa etməyə nail oldu və nəzarəti bərpa etdi. İndi inşa tikinti işlərinə başladı. İnfrastruktur və iqtisadi bərpaya girişibdir bərpa işlərinə. Bircə demək, Laçın dəhlizi qalıb ki, Rusiya nəzarət edir ona. Və indi gəlin bizim perspektivdən baxaq bir daha. Aha, indi məsələn necə deyirdi, bizim üçün necədir, hansı daha yaxşıdır, ərazinin 20% işğal altında olsun, bazalar yerləşdirsin, o mu, yoxsa məsələn müəyyən şəkildə demək nəzarəti bərpa edəsən və yenə də Rus bazaları, Rusiya bazaları mı ola? Əlbəttə ki, baş verənlər Ermənistan üçün daha ağır və pisdir. Və bunun əvəzində demək, üstəlik Azərbaycan Zəngəzur dəhlizini də tələb edir və oradan bir magistral keçməlidir, dəmir yolu keçməlidir ki, o Azərbaycanı Naxçıvanla birləşdirəcək və Ermənistan belə demək, praktiki olaraq bundan heç bir fayda əldə edə bilməyəcək praktiki olaraq. Gürcüstan dövləti əlindən çox vacib və əhəmiyyətli bir məqamları qaçırdı. O, daha bu münaqişənin həlli məsələsində daha aktiv ola bilərdi. Çünki orada baş verən vəziyyət birbaşa öz təsirini Gürcüstana göstərir. Ona görə də təəssüflər olsun ki, bizim hazır ki hökumətimiz Heydər Əliyev və Şevardnadze arasında olan o yüksək belə demək olar münasibətləri hansı ki Saakaşvili və Əliyev arasında yenə davam etmişdi, onu qoruyub saxlaya bilmədi və ki onların bu əməkdaşlığı nəticəsində bir çox əhəmiyyətli layihənin təməli atıldı və Sokarı nəzərə alsaq, məsələn, Sokar qazdan ibarətdir, Sokar petroliumdan əhatə edir özündə və Qara Dəniz neft terminalını özündə əhatə edir və o da təxminən il, bəli, onun da haradasa belə demək olar 400 milyon dollara qədər demək sərmayəsi var. O ki qaldı dəmir yoluna ki, cənab Nikad xatırlamışdı, o da 800 milyon dollara kimi demək başa gəlibdir. Yəni bunlar hamısı sərmayə və investisiyalardır və çox belə demək olar əlverişli və səriştəli və güzəşli bir şəkildə Gürcüstana kredit kimi ayrılıbdır və bizim tranzit funksiyamızı daha da gücləndirir.
Əlbəttə ki, burada da təxminən 1 milyard 300 milyon investisiyadan danışırıq ki, Azərbaycan tərəfindən Gürcüstana yatırılıb və bundan irəli gələrək təəssüflər olsun ki, məsələn, nə görürük? Onu görürük ki, praktik olaraq bu dəmir yolu işləmir demək olar ki və bir çox layihələr lazımı səviyyədə deyil. Hesab edirəm ki, 2-ci Qarabağ müharibəsi ilə bağlı münaqişə qızışanda, qızışmazdan əvvəl Gürcüstanın bu hadisələrə müdaxilə etmə fürsəti var idi və hər iki tərəfə, belə demək olar, Tiflisi bir tərəf platforma kimi Tiflisi təklif edə bilərdi və də, bir sülh razılaşmasına gətirə bilərdi. Əlbəttə ki, Azərbaycan dövlətinin ərazi bütövlüyünə və suverenliyinə hörmət bəsləmə çərçivəsində bu baş verməli idi və belə bir sülh təşəbbüsünü Cənab Əliyev də irəli sürmüşdü. Ancaq elə ki, bu istiqamətdə artıq ümidləri puça çıxdı. Ondan sonra artıq demək müharibəyə yönəldilər. Ancaq 2 il bundan əvvəl, hələ də 3 il bundan əvvəl belə bir danışıqlar mümkün idi. Yəni, biz elə bir məkan təklif etməliydik onlara ki, hər iki tərəf gəlib demək burada əyləşib müzakirə ata bilərdik. Yəni, biz bu işə elə bir ki, vasitəçilik etməliydik. Məsələn, çalışmalıydık ki, Ermənistan, Azərbaycan və Türkiyə ilə münasibətlərini səhmənə salaydı. Və burada dediyim ki, Azərbaycan ərazi bütövlüyü qorunmalıydı və bu demək ki, hər tərəfə bu yolun, yəni nəqliyyat yolunun faydaları yaxşı izah edilməli idi. Yəni deyək ki, yeni məsələn, indi ki, Zəngəzurdan o magistral keçəcəkdir, Ermənistan üçün daha əlverişli şərtlərlə keçə bilərdi. Yəni, müharibə olmadığı təqdirdə bu daha faydalı ola bilərdi onlar üçün. Ancaq təəssüflər olsun ki, biz nə gördük? Bir çox illər ərzində bu iqtisadi perspektivlər təxirə salınacaqdır. Ermənistan bu kimi məğlubiyyətdən sonra iqtisadi əməkdaşlığa necə gələcək? Bu biraz çətin məsələdir. Azərbaycan məlumdur ki, məsələn, artıq qalibdir və o tam başqa bir elə bil ki, tonla tərzdə danışır və belə deyək, bu iqtisadi, humanitar mədəniyyət layihələr haqqında danışmaq bu şəraitdə çox çətinləşibdir və mən hesab edirəm ki, təəssüflər olsun, bütün bu baş verənlər bizim dövlətimiz üçün belə demək olar, bir qapanma deməkdir. Yəni, biz bu fürsətləri şansı əldən verdik və bizim passivimizdən rəli gəldi bu. Biz lazımı addımları atmadıq və bu addımları atmağa heç cəhd də etmədik belə deyək ki, yəni belə deməli, beynəlxalq səviyyədə passiv mövqe tutmağı həmişə belə bir şeylərdən nəticələnir. Yəni, fürsətlər əldən qaçırılır, əldən verilir. Azərbaycanın mən səmimi şəkildə ərazi bütövlüyünü tam şəkildə bərpasını arzu edərəm. Ermənistana arzu edərdim ki, özünün bu tarixi iddialarından vaz keçsin və Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədlərini tanısın. Və Gürcüstan üçün də, ümumiyyətlə Qafqaz üçün də arzu edəcəklərim budur ki, gələcəkdə Qafqaz bölgəsi daha sülh, daha stabil, daha işgüzar, belə demək olar, bir vəziyyətdə olmuş olsun. Yəni, biz Baltiya yanı ölkələri, dövlətləri kimi bir münasibətlər qurmalıyıq öz aramızda, amma ki, o Baltiya yanı ölkələr ola bilsin ki, bir-birlərini də bəyənmirlər də, ola bilsin ki, nəsə bir narazılıqlar da var, ancaq onlarda əməkdaşlıq mədəniyyəti çox yüksəkdir. Ancaq yenə də belə demək olar.
Yəni onlar bərabər şəkildə birgə, belə demək olar, gələcək üçün mübarizə aparırlar. Onların bir-birlərinin arasında olan anlaşılmazlıqları bir kənara qoydular və sıx əməkdaşlığa üstünlük verdilər. Və bizim üçün demək Baltiya yəni ölkələrinin həmin o üçlüyü çox gözəl bir misal və nümunədir. Yəni biz onları təqlid etməliyik. Sağ olun. Siz deyir, məsələn, orada əhalinin azalması haqqında danışınız, Ermənistan haqqında vəziyyət o idi ki, ümumiyyətlə bu təcridə görə də müəyyən şəkildə iqtisadiyyatı böhran içindədir Ermənistanın. Təəssüflər olsun ki, Paşinyan, məsələn, bəzi təşəbbüslər səsləndirsə də bunu davam etdirə bilmədi. Və Xocalı məsələsinə gəldi və bəzi spikerdə buyurur ki, demək 1992-ci ildə bəli Rusiyanın verdiyi haubitsalarla və artilleriya qurğuları ilə Xocalıda Xocalının bombalara məruz qoydular, bombardımana məruz qoydular və orada insanlar həlak olundu. Və 12-13 yaşlı uşaqların dərisini diri-diri soyurdular və bir neçə uşaq işgəncəyə tab gətirmədən öldü və bəli. Bu demək ki, Xocalı məsələsi, nəinki Qafqazda elə də ümumi dünya üzərində məsələn ən faciəvi, ən dəhşətli faciələrdən biri idi. Bir çox insan demək həlak oldu, bir çoxu belə deyək ki, xəsarət aldı və həm də qeyd etdim ki, Gürcüstan tərəfindən siz məsələn buyurunuz kimi zamanında təşəbbüslər sürülmədi. Ancaq belə deyək ki, bir təşəbbüs yenə təklif olundu. Yox, bir dəqiqlik edim ki, bu təşəbbüs müharibə dövründə artıq gecikmiş şəkildə irəli sürülmüşdü. Yəni, artıq müharibə başlayıb və sən deyirsən ki, gəl, müharibəni kəs, gəl, burada söhbət edək. Bu artıq gecikmiş məsələdir və Azərbaycan artıq bu müharibədə qalib gələn tərəf idi. Bilirdi ki, qalib gəlir. Təzdən o gəlib danışıqlara niyə qayıtmalı ki? Yəni, 2009-cu ildən 2020-ci ilə qədər Azərbaycan öz ordusunu gücləndirmək üçün 20 milyard dollar sərf edibdir. Yəni, bundan Ermənistanla baxanda Azərbaycan qat-qat, hətta müqayisə edilməyəcək dərəcədə güclüdür. Və praktiki olaraq, belə demək olar, Azərbaycan bunu müharibəyə xitam verəsi deyildi. Mən Azərbaycan anlayıram. Yəni, artıq bir müharibəni ki, mən qazanmışam, mən niyə geriyə addım atım, elə deyilmi? Onun üçün də bizim hökumətin bu təşəbbüsü artıq gecikmiş idi və heç bir məna kəsb etmirdi. Məsələn, 19-cu ildə də belə bir şey təklif edə bilərdi, amma müharibə zamanı bunu təklif etməyə formal xarakterdən başqa bir mənası yoxdur. Çox maraqlı çıxış etdiniz, təşəkkür edirəm. Və sizdən də çox geniş bir məlumatlar aldı etdik. İndi isə bizim demək ki, görüşümüzün son iştirakçısına sözü veririk. Zəhmət olmasa bir tarixi rakurs edəsiniz. Bugün harada, gələcəkdə harada ola bilərik. Çox sağ olun. Sizinlə burada olmaqdan çox şadam. Bu müharibəzə bizə bir çox şeylər öyrədibdir. Bir ilk növbədə onu göstəribdir ki, bu tarixi və həddən aşan tarixi ambisiyalar özünü doğrultmur. 19-cu əsrdən əgər başlasaq ki, ilk
böyük Ermənistan yaradılması ilə bağlı ideya 19-cu əsrdə səsləndirilibdir. Və birinci dünya müharibəsindən sonra o soyqırım adlanan məsələn hadisələr və erməni partiyalarının təsisçiləri də çox radikal üsullar əl atıblar və yaranan belə demək olar vəziyyətdən istifadə etməyə çalışdılar. Unutmamalıyıq ki, bir zamanlar Avropada da belə şeylər baş verirdi. Ancaq biz bilirik ki, sonra dəyişikliklər baş verdi. İndi biz tam Avropa kimi bəlkə də düşünmürük, biraz şərqik, burada başqa adətlər, qanunlar var. Ancaq yenə də 20-ci əsrin 10-cu illərində Avropa, şərq də artıq belə demək olar, müasirləşirdi. O ki, qaldı. Növbəti vaxta gəlsək, Sovet İttifaqının mövcudluğu vaxtında az çox şəkildə stabillik əldə edilmişdi. Bütün post-sovet məkanında belə bir stabillik vardı və Sovet İttifaqı çalışırdı ki, bu milli yürütdüyü milliyyətçi siyasətlər vasitəsi ilə məsələn bunu əlində saxlaya bilsin. Və onlar məsələn həmin o belə demək olar milli çoxluq harda yaşayırdısa onlara daha geniş üstünlük verirdi milli çoxluğa və bir çox məsələlərə səbəb oldu, milli münaqişələrə səbəb oldu Sovet İttifaqı və ona daxil olan respublikalar üzərindəki nəzarəti zəiflədi, süsləşdi və burada artıq ultra milliyyətçi qüvvələr, belə demək olar, müəyyən gücə sahib oldular və böyük Ermənistanın yaratma xəyalları yenə təzdən dirçəldi və vamız bir məsələni nəzərdə unutdular ki, bu sərhədləri, indi hazırki sərhədlər beynəlxalq cəmiyyəti tərəfindən belə deyə olar tanınıbdır. Mən hesab edirəm ki, Ermənistanın bu kimi hərəkətləri onların o diaspor və lobbiçilik demək qurumları tərəfindən alovlandırılmışdır. Amerikada, Avropada yaşayanlar. Amma ona yox, indi sizin də bizim də demək biraz məsələ bunu axtarmaq çətin məsələdir. Yəni biz bir məqamı nəzərdə almalıyıq. Sovet İttifaqının süqutundan sonra hansı torpaq, hansı ölkənin nəzdində idisə də o ölkənin nəzdində də qalmalıdır. Yəni və bunu erməni tərəfi bir fakt kimi bunu qəbul etməli idi. Əgər sən dövlətin inkişaf etməsini istəyirsənsə, ilk növbədə sənin xoş, belə demək olar, qonşuluq əlaqələri yaratmalısan. Biz indi gördük ki, 30 il ərzində Ermənistanın əlində idi bu ərazilər və gəlin belə deyək ki, bu həmin əraziləri öz iqtisadiyyətinə inteqrə edə bildimi? Yox, belə şey etmədi. Və bu da gözlənilən idi ki, edə bilməyəcək. Çünki ona görə ki, Sovet İttifaqı dövründə nəinki Ermənistan, hətta biz də belə inkişaf etmiş ölkəyi hesab olunardıq. Məsələn, burada bizdə də müharibə oldu, 20% ərazimizi yetirdik və bu da bizim ölkəmizi zəiflətdi və Azərbaycan da, Ermənistan da zəiflədi bu işlərə görə, amma Azərbaycan özünü qaldıra bildi, çünki onun daha çox belə bir olar uduşlu bir mövqələrdə var idi. Çünki nefti var, enerji resurslarına, qaynaqlarına sahibdir və Heydar Əliyev, Şevarnacı və Qərb belə demək olar, yaxşı əməkdaşlıq edə bildilər bu istiqamətdə və Azərbaycan belə demək olar, bu vəziyyətdən çıxa bildi bizimlə Ermənistanla fərqli olaraq.
Ve onlar çalıştılar ki Azerbaycan'ı Rusya'dan üzeydiler ve Azerbaycan elbette ki daha güçlendi buna göre. Yani Ermenilere gelende biz ne görürdük? Öyle değil mi? Orada enerji ve iktisadi böhran, ondan sonra korrupsiya da öz yerinde. Ve böylelikle Ermenistan etraf alemle ki bizden farklı olarak belə demək olar birbaşa əlaqəsi yoxdur. Yani çok pis vəziyyətə düşmüş oldu. O belə demək olar onların birinci müharibədə qalib olmaları da onlara heç bir perspektiv açmadı. Çünkü eğer sen bu əraziləri mənimsəyə bilmirsənsə da o zaman gedib niyə tutursan, elə deyil mi? Yani gelecek müharibə üçün bir zəmin mi yaradırsan? O əraziləri insan resurslarına malik olanda mənimsəyə bilərsən. Bəli, dediğim ki, büyük bir diasporaları var. Deyəsən 10 milyona qədərdirlər, elə deyil mi? Az çox. Bəli, çoxdurlar. Ancaq onlar orada çox belə demək olar isti şəkildə yaşayırlar, belə həlim bir həyat sürürlər. Heç kim oradan gəlib burada məskunlaşmaz. Bəli, düzdür, onlar Ermənistana yardım edirlər, iqtisadiyyatlarına dəstək verməyə çalışırlar. Ancaq bu, belə deyək ki, Ermənistanın resursları yoxdur, kaynakları yoxdur və kənardan gələn, belə demək olar, dəstəklərlə, müavinətlərlə yaşayabilməz, belə deyək, uzun sürə bilməz. Və bunlar istəyirdilər ki, belə demək olar, bu ölü şəkildə qalaydı. Halbuki, məsələn, bu ərazilər həm kaynak etibarilə çox zəngindir və bir çox imkanlar vəd edirdi. Yani iqtisadi cəhətindən, iqtisadiyyatlarına qoşa bilsəydilər həmin əraziləri, o zaman az çox nailiyyatlı olardı bu işler. Çünkü qızıl mədənlər de var, bəli, bəzi kəhətlər var idi, ancaq o da çox geniş miqyaslı olmadı. Belə demək olar ki, bu işğal altında saxlanılan ərazilərin Ermənistan iqtisadiyyatına bir o qədər də köməyi, qatqısı olmadı. Və çünki insan resursları da yetersiz oldu və çünki bu əraziləri saxlamalısan, çünki oraya sən əskər göndəribsən, əskər orada saxlamalısan, məsələn logistika məsələsi var və sənə bir yük təşkil edir bu. Hesab edirəm ki, bu qələbəni, Azərbaycan bu qələbəsini bir də o şərtləndirdi ki, Azərbaycan beynəlxalq arenada çox fəallıq etdi, həddindən artıq fəallıq etdi və öz mövqeyini möhkəmlətmək üçün hər bir vasitəyə əl atdı, belə demək olar. Həm akademik, belə demək olar, dairələrdə özünün mövqeyini yeridə bildi, həm qeyri-hökumət təşkilatlarında, hər bir səviyyədə demək bir hazırlıq yaradırdı bunun üçün ki, beynəlxalq, belə demək olar, cəmiyyət Azərbaycan ərazi bütövlüyünü tanıyırdı və deyirdi ki, o ərazilər tam Azərbaycan orqan üzvi bir daha doğrusu ərazilər idi. Və mən həmişə, bu məni vəcdə gətirirdi. Yəni bu ölkə büyük bir kaynakları bu işe cəlb edə bildi, yönəldə bildi, daha doğrusu istiqamətləndirdi. Bir çox nəşirlər oldu, bir çox elmi işler yazıldı və dərdə gedildi. Yəni, müharibəyə qədər bu cür çalışmışdır, işləmişdir. Yəni, bircə güc tətbiq etməklə əraziləri qaytara bilməsən, bunun yan, belə demək olar, bununla paralel başqa işler də aparmalısın. Ola bilər ki, tutalım, əgər Rusiyada nəsə də bir revolusiya baş versə, o zaman, məsələn, biz yenə öz ərazimizi qaytara bilərik, Abxaziya ilə Samakabul onu nəzərdə tutur. Və yəni, güclə deyil, belə demək olar, bəlkə də diyaloq, sülh danışıqları ilə də bu iş ola bilər. Yəni, biz onda gözləməliyik ki, Rusiyada nəsə bir fəlakət baş versin və bunun nəticəsində bir şey ola bilər. Bəli, Cənab nə qədər danışırdı bunun haqqında da Levan da deyirdi. Yəni bilirsiniz iqtisadi əlaqələr Ermənistan və Azərbaycan arasında məsələn Ermənistanın biznes dairələrinin maraqlarına aiddir məsələn. Bu biznes nəsə də böyük bir biznes məsələ deyil. Orta və olduqca kiçik, xırda biznesə də bu şamil oluna bilər. Çünki onlar elə bil ki, iqtisadi mənfəət də maraqlıdırlar.
İndi mesela Sovyet İttifakı dövründə olan bu iqtisadi əlaqələr belə deyim ki, üzülübdür və bu yenidən bərpaya ehtiyacı var. Məsələn, İrəvandan Bakıya gedə bilər və orada iş görə bilər. Erməni tərəfi üçün bunu adapte olma əlbəttə ki, müəyyən bir çətinliklərlə və ağrı ilə əlaqələnir. Bəli, ola bilsin ki, iri biznes tərəfindən müəyyən bir addımlar atılsın. Məsələn, Azərbaycanın büyük bir imkanlara malikdir Azərbaycan. Onun daxili bazarı da daha büyüktür. Ermənistan bazarından daha büyüktür. Və onu mənimsəmək bütün erməni biznesmenləri məsələn bunu mənimsəməlidirlər. Elə deyil mi? Məsələn, belə bir yekunlaşdırım bu çıxışımı və belə deyək ki, deyim ki, bir məsələni deyim. Ümumiyyətlə kiçik ölkələr üçün, yəni Ermənistan kimi kiçik ölkələr özündən böyük dövlətə qarşı ki, onun daha böyük məsələ maliyyə imkanları var. Bəli, və o həmin dövlətə qarşı tutduğu əraziləri qoruyub saxlaya bilməz, elə deyilmi? Yəni o da acizdir, elə deyək. Həmkarlarım bunun haqqında yaxşı danışdılar və dedilər ki, Rusiyaların bugün mövqeyi, gəlin belə deyək ki, bir işarə idir Ermənistandakı siyasi dairələrə qarşı. Ancaq Ruslar Ermənistandakı siyasi elitalar Ermənistan idarəçiliyindən uzaqlaşdırıldı və bu da Rusiyanı qıcıqlandırdı. Çünki onun gətirdiyi bir elita idi və onun üçün də Rusiya istəyir ki, demək ki, onsuz orada işlər həll olunmasın. Və elə ki, ölkədə belə deyək, bu kimi dəyişikliklər baş verir, istər demokratik dəyişikliklər deyək, başqa ad verə fərqi yoxdur. Yəni, bizim kimi regiondan ki, söhbət gedirsə, mən Avropadan danışmıram, bu ki, orada təhlükəsizlikdir, təmin olunubdur. Yəni, burada yaxşı diqqət verilməlidir. Bəli, ola bilsin ki, burada bir dəyişikliklər olsun, amma bunu nə kimi addım ola bilər? Yəni, bu dəyişikliklər nəni və nəyin bahasına başa gələ bilər? Məsələn, Rusiya buna necə bir münasibət bəsləyə bilər? Bax, belə bir məsələləri də nəzərə almaq lazımdır. Bu 2020-ci ildə baş verənlər gözlənilən ildir, əlbəttə ki, bu. Yəni, bu ola bilsin ki, elə bir dövrdə, vaxt içərisində oldu ki, belə deməyək, məqam və vaxt çox gözəl şəkildə seçilmiş idi. Və pandemiya məsələsi var idi, Rusiya böhran içindədir, iqtisadi böhranda, belə deyək, və ərazi bütövlüyünün bərpası bütün dövlətlər üçün prerogativ təşkil edir və Azərbaycan tərəfi ki, buna nail ola bildi, əlbəttə bu alqışlanasıdır və yaxşı olardı ki, dinc və sülh şəraitində bu baş olaydı, mümkün olmuş olaydı. Yaxşı olardı ki, yəni siyasətçilər, mənim həmkarlarım dedim ki, yaxşı olardı ki, Ermənistan yavaş-yavaş özü bu addım atmış olaydı və danışıqları da oturmuş olaydı. Çünki Azərbaycan ondan qat-qat güclüdür və Ermənistan bunu nəzərə almalı idi. İndi gələcəkdən nə olacaq? Hadisələr necə inkişaf edəcək? Hansı proyeksiya ilə irəliləyəcək? Bunu, məsələn, biz görəcəyik. Məsələn, bu beynəlxalq münasibətlər biraz ümumiyyətlə anarxiyalı şəkildə, xaoslu şəkildə irəliləyir, belə deyək. Və Livandakı buyurdu ki, məsələn, bizim dövlətimizin rolu və yeri nədir bu işdə? Əlbəttə ki, mən bir daha təkrar edim və icazə verim özümə ki, əgər bizim dövlətimiz mediator rolunu oynamalıdırsa, onun özünün güclü bir mövqeyi olmalıdır. Yəni, Gürcistanın özünün güclü mövqeyi olmadan o mediator rolunu oynaya bilməz. Yəni, hərbi cəhətdən də güclü olmalıyıq və nəsə də olmalıyıq ki, belə deyək ki,
bizim sözümüzə inansın. Təəssüflər olsun ki, biz bu cəhətdən heç güclü deyilik ki. Çox sağ olun diqqətiniz üçün. Çox sağ olun, vaxtımız bitdi və çox maraqlı danışırdınız, onun üçün də mən sizi dayandırmadım. Məsələn, bir məsələ deyə bilərik ki, 90-cı illərin faciəsi bir tək ərazilərin demək itirilməsi deyil, eyni zamanda məsələn, həmin o nəslin yaddaşında bir ağır məqam kimi, bir əzab-əziyyətli məqam kimi qalmışdır və onlar bunu çox çətinliklə, böyük bir ağır acı ilə xatırlayırlar. Həmçinin insan resurslar haqqında danışırdıq, qaynaqlar haqqında danışırdıq. Ermənin həm Ermənistan, həm Rusiyaya ümid bəsləyirdi, həm diasporaya. Və Avropada, Amerikada olanda da məsələn erməni diasporasının nə qədər güclü olduğunu müşahidə etdim. Bizim diasporalarımız bu qədər güclü deyillər əlbəttə ki. Bir neçə gün bundan əvvəl Azərbaycan Zəfər günü demək ki keçirildi və bu və orada çıxış edənlər və ümumiyyətlə insanlar qeyd edirlər ki, bu onların şərəf və ləyaqət namus məsələsi idi, torpağın qayıdılması. Çox sağ olun, belə deyək, sağ olun çıxışların üçün. İndi sual-cavab bir rejiminə keçə bilərik. Suallarınız varsa məmnuniyyətlə belə deyim, onlar verin və cavablar Allah. Sizlər salamlayıram. Çox belə çıxışlarınız üçün təşkil edirik ki, mən Orxan Pirverdiyeviyəm, Gürcüstan Azərbaycanın İnteqrasiya Mərkəzinin icraçı direktoruyum. Bizə məlum olduğu kimi 3 plus 3 formatı məsələsində var, mövcuddur. Bizə məlum olduğu qədər Cənub Qafqaz ölkələri, Azərbaycan, Gürcüstan, Ermənistan, Türkiyə, İran, Rusiya formatı təşəbbüsü irəli sürülüb. Və belə bir təklif irəli sürəndə Gürcüstanın Xarici İşlər Naziri Cənab David Salkanyan buna müsbət yanaşdı, belə demək olar. Amma indi deyir ki, indi artıq mənfi yanaşmağa başlayıbdır. İndi sualım belə bir sualımız var. Sizcə Gürcüstan ərazilərini Rusiya tərəfindən işğal olunma şəraitində bu formatda iştirak etmək Gürcüstan üçün nə qədər əlverişlidir? Məqbuldursa niyə məqbuldur? Məqbul deyilsə niyə məqbul deyil? Bəli, sualınız üçün sağ olun. Mən deyim ki, mən tamamilə qərb yönümlü bir siyasətçiyəm və bölgə regional səviyyədə Azərbaycan, Ermənistan, Azərbaycan, Türkiyə, Gürcüstan əməkdaşlığının tərəfi. Baxmayaraq ona ki, Ermənistan dövlətçiliyinə çox isti yanaşıram, mülayim yanaşıram və biraz qeyri-diplomatik bir şeylər deyəcəm, amma deyim ki, bizim qonşularımızdan biridir Ermənistan, ancaq o, Rusiyanın müttəfiqidir ki, Rusiya bizə qarşı işğalçılıq siyasəti yürüdür, elə deyilmi? Dediniz ki, Rusiya 3 plus 3-ün təşəbbüskarıdır. Rusiya dövləti heç bir zaman, heç bir Qafqaz ölkəsinin nəfinə və xeyrinə addım atmaz.
o buradaki məsələləri həmişə özünün maraqlarından irəli gələrək əldə edəcəkdir. Və onun attığı addımlar bizim suverenliyimizə, iqtisadi və siyasi müstəqilliyimizə qarşıdır, həmişə ziddir. Buna paralel olaraq bizim qərbə doğru, qərbə inteqrasiyamızı da əngəlləyir. Biz bölgədə tranzit funksiyalarını yerinə yetirən ölkələrik, yəni Gürcüstan bir çox təhlükəsizlik proqramlarında iştirak edir və Amerika Birləşmiş Ştatları ilə müəyyən təlimlər var və s. və ilaxir və iqtisadi cəhətdən buna görə də bizə maraq bəsləyirlər. Çünki biz beynəlxalq səviyyədə Azərbaycanla birlikdə təhlükəsizlik proqramlarında iştirak edirik, elə deyilmi? Yəni, bizim marağımız, bizə qarşı olan maraq bundan idi. O ki, qaldı İrana. Bir daha deyim ki, İran məsələsində çox ehtiyatlı olmalıyıq. Güclü ölkədir, əhəmiyyətli ölkədir və savadlılıq məsələsində öndə gələn bir dövlətlərdən biridir. 75%-i 25 yaşdan aşağı olan əhaliyə malik bir dövlətdir. Və o da demək Qərblə, Amerika Birləşmiş Ştatları ilə bir münaqişə şəraitindədir. Və Rusiya haqqında isə daha deməyə ehtiyac yoxdur. Yəni, heç bir şey deyə bilər. 1000 dəfə hamımız 1000 şeyi yaxşı bilirik. Və bu 3 plus 3-də mən şəxsən Gürcüstanın marağını görə bilmirəm, rolunu görə bilmirəm. Əksinə, burada bir təhlükə var bizim üçün və Gürcüstan burada elə bil ki, hopa bilərlər Gürcüstanı. Biz hadisələri qabaqlamalıyıq və bizim, belə deyim, onlar nədənsə geridə qalmağa haqqımız yoxdur. Yəni, borçluyuq ki, bir addımda qabaqda olaq, iqtisadi, siyasi cəhətdən inkişaf etməliyik və öz identliyimizi və dövlətçiliyimizi qorumalıyıq, əlbəttə. Və başqalarını öz çevikliyimizlə ötə bilərik, elə deyil. Bu mənim fikrim bundan ibarətdir. Çox sağ olun, gözəl bir cavabınız üçün. Mən bir şey əlavə edim. Mən də bildirim ki, 3 plus 3 forum formatı ilə bağlı praktikada, təcrübədə bu formatı həyata keçirmək qeyri-mümkündür. Çünki burada Rusiya və Gürcüstan arasında qarşı durma var, Ermənistan və Azərbaycan arasında qarşı durma var, Ermənistan və Türkiyənin aralı münasibətləri korlanıbdır, İran və Azərbaycanın münasibətlərində də bir soyuqluq var və bildiyiniz kimi, məsələn, Azərbaycan sərhədinə yaxın təlimlər keçirdi İran və əlbəttə ki, bundan rəli gəlirək ki, bu format həyata keçə bilməyəcək. 2008-ci ildə yadınızdadırsa, Türkiyə prezidenti Qafqazı stabillik platformasını təklif etdi, o da həyata keçə bilmədi. Çünki Rusiya həmişə tələb edəcək ki, məsələn, bu formatda Abxaziya və Cənub Osetiyada cəlb olunsun və Gürcüstan buna qeyri-mümkündür. Heç kim onlarla oturub danışası deyil, əlbəttə ki, heç kəs. Və Gürcüstan Avropaya can atır, əlbəttə ki, Avropa və Avro-Atlantik inteqrasiyaya doğru yönəlibdir və 3 plus 3 formatı beynəlxalq hüquqların əsas prinsiplərlərə ziddiyyə təşkil edir. Bu, dövlətlər arasında suveren və bərabər əməkdaşlığı nəzərdə tutur beynəlxalq elə bil ki, hüquq elə deyilmi? Yəni, burada isə belə bir format elə bil ki, yoxdur. George Orwell-in, məsələn, Heyvanistan əsərində də var ki, hər bir heyvan bərabərdir, ancaq bəzi heyvanlar daha çox bərabər, hüquqludur, belə deyək. Yəni,
Yani burada ya biz ya Azerbaycan ki biz küçük devletler ki Rusya çok büyüktür ya değil mi? Onlarla bizi beraber hukuki şekilde görmür. Yani Rusya o zaman gerek Gürcistan'ın erazi bütünlüğüne, suverenliğine hürmetle yanaşır ya değil mi? Ve Ermənistan ve Azerbaycan arasında ise barışıq həqiqətən də həyata keçməlidir. Rusiyanın etdiyi kimi deyil. Yani ona görə də bu iş baş tuta deyil. Yani praktikada, təcrübədə bunu tətbiq etmək qeyri-mümkündür. Suallarımız yoxdursa, o zaman birinci panelimizi başa çatdıra bilərik. Ve ikinci bir panelə keçəcək. Çok sağ olun. İştirakınız için ekspertlerimize teşekkür ederek. Çok sağ olun. Çok sağ olun gel teşrif getirdiğiniz için ve bizim dinleyicilerimize teşekkürümüzü bildiririk. Bir daha yine Hamza teşekkür ederim.